Məğun əlavə edirik karameli. Araxit pastamızı hazırlayırıq. Bunu artıq hazırlamışıq. Nuqa kremimizin içine daxil edəcək. Snickers tortumuz için. Kıvamına baxın. Nuqamıza. Sırf dediğim gibi ana reseptle hazırlayırıq. İçine gördüğünüz gibi araxit pastasını tətbiq elədik. Karıştırırıq yaxşıca. Donduqdan sonra nuqa kremimizi əlavə edəcək üzərinə. Nuqamızı da əlavə elədik üzərinə. İndi qoyacağıq buzluqda donsun. Zayıftamız artıq hazırdır. Baxın, bunun kıvamı çok önemlidir. Sıyıq kimi olmalıdır. Bundan durup olmamalıdır. Sırf ana reseptle yığmışıq. Konfeti necədir? Tortu da sırf ilə elədi. Bunun konfetlerini de eləyirik. Ama bu defa tortunu eləmişik. Zayıfka texnikasıyla işləyirik üzərlərini. Konfetin şəkilinə baxıb sırf konfeti kimi də bəzəyə bilərsiniz. Bu Snickers-imiz. İçinə baxın, eynən Snickers kimi. Həm nuqa konfisi var, karamelli araxisli qarışımı var tərkibində və altda da nazik biskvitimiz var. Bu bizim Snickers tortumuz.